AzTV xəbəri izləyirsiniz. Prezident İlham Əliyevin sərəncamı ilə 25 aprel tarixi 8 ildir ki, ölkəmizdə sahibkarlar günü kimi qeyd edilir. Bu münasibətlə Gülistan sarayında Heydər Əliyev və Azərbaycanda sahibkarlığın inkişafı mövzusunda konfrans təşkil olunub. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. İmam Məli lider Heydər Əliyevin hələ ötən əsrin 90-cı illərində dediyi bu kəlam sonradan 2000-ci illərdən başlayaraq öz həyatı əhəmiyyətini göstərdi. Artıq neçə illərdir ölkə iqtisadiyyatı regionun ən inkişaf etmiş iqtisadiyyatı sırasındadır. Təsadüfi deyil ki, Cənubi Qafqaz iqtisadiyyatının 60 faizi Azərbaycanın payına düşür. Heydər Əliyev və Azərbaycanda sahibkarlığın inkişafı mövzusunda təşkil olunan konfransda bu barədə danışıldı milli lider sahibkarlığa fəaliyyətindən qarşı suyun ancəllərlə daimi mübarizə aparırdı. Bu məqsədlə 1999 və 2002-ci illərdə imzalanmış müxtəlif fərmanlarda dövlət nəzarəti sisteminin təkmilləşdirilməsi və suyunin maneələrinin aradan qaldırılması üzrə kompleks tədbirlər nəzərdə tutmuşdu. Sahibkarlığın inkişafı müasir dövrdə də dövlətimizin prioritet siyasətlərindən biridir. Ulu öndərin sahibkarlığın inkişafına dəstəyinin nəticəsidir ki, bu gün ölkədə özəl sektor iqtisadiyyatın aparıcı qüvvəsinə çevrilib. Sahibkarlığın ümumdaxili məhsulda payı 81 faizə, məşğulluqda isə 77 faizə çatıb. Rəqəmlərin dili ilə desək, təkçi ötən il ümumdaxili məhsul 2021-ci ilə nisbətən 4,6 faiz artaraq 133,8 milyard manat. Qeyri neft qaz sektorunda isə 9,1 faiz yüksələrək 69,8 milyard manat təşkil edib. Yeni çağırışlar şəraitində qarşımızda duran əsas məsələ isə özəl sektorun qara ayaq açmasıdır. Araz vadisi iqtisadi zonası və Ağdam sənaye parklarında sahibkarlar üçün əlverişli şərait yaradılıb. İşğaldan azad olunan ərazilərimiz üçün vergi güzəştləri təsdiq olundu. Bu tədbirlər işğaldan azad olunan ərazilərimizə, sərmayələrin gəlbinə, sahibkarlığın inkişafına və əhalinin sosial təminatının daha da gücləndirilməsinə xidmət edəcək. Qarabağda iş qurmaq üçün 1400-dən çox müraciət qeydə alınıb. Onlardan 500-ə qədəri əcnəbi iş adamlarından daxil olub. Ölkədə məşğulluğun təmini də diqqət mərkəzindədir. Son 5 ildə məşğulluq orqanları vasitəsilə və sahibkarların köməyi ilə 382 min nəfər işə düzəldilib. Məşğulluq proqramı çərçivəsində isə 60 mindən çox ailəyə mikro və kiçik biznesin qurulması üçün dəstək göstərilib. Zəfərimizdə başa çatan Vətən müharibəsindən sonra da sahibkarlarımız tərəfindən korporativ sosial məsuliyyət sahəsində ciddi önəmli addımlar atıldı və cənab prezident tərəfindən məşğulluq elan edilən məşğulluq maratonu üzrə 683 sahibkarımız 5100 vakansiya təqdim etdi və həmin vakansiyalara 2538 şəhid ailəsi üzvü, müharibə əlili, vətən müharibəsi iştirakçılarımızı cəlb edə bildik. Aparılan islahatların nəticəsində ölkədə sahibkarlığ fəaliyyəti ilə aktiv məşğul olanların sayı artır və hazırda bu göstərici 720 minlərdən çoxdur. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir, deyən Heydər Əliyev Bazar iqtisadiyatında keçidinin təmin olunması üçün zəruri olan tədbirlərin icrasına şəxsən özü nəzarət eliyirdi. Bu yol uğurla davam etdirə məhtərəm prezidentimiz cənab İlham Əliyevin ölkəmizin gələcək inkişafı sahibkarlığının inkişafından asılıdır strateji xəttinə uyğun olaraq həyata keçirilən sistemli tədbirlər, qanunvericiliyin təkmilləşdirilməsi, digər tədbirlər nəticəsində bu gün sahibkarlar iqtisadiyatımızın aparıcı qüvvəsinə çevrilməklərlər. İş adamlarının böyük əksəriyyəti kiçik və orta biznes subyektləri olduğundan, bu təbəqədən olan sahibkarların inkişafına dövlət dəstəyinin göstərilməsi daimi dövlət qurumlarının diqqət mərkəzində saxlanılır. Nəzərə alsaq ki, ölkəmizdə fəaliyyət göstərən biznes subyektlərinin təxmini 99% neft subyektləri təşkil edir. O zaman şübhəsiz ki, ölkənin dayanıqlı inkişafı kiçik və orta biznesin inkişafı ilə sıx bağlıdır. Çıxış edənlər də Ümummilli lider Heydər Əliyevin ölkəmizin inkişafı istiqamətində misilsiz xidmətləri barədə fikirlərini bölüşdülər. Tədbirdə prezident İlham Əliyevə müraciət qəbul edildi. Ulu öndərin həyat və fəaliyyətini müxtəlif dövrlərini əks etdirən filmə baxış oldu. Əlirzayev Oqtay Qasımov Nigar Etibar AS TV xəbər.